Xəbər bölməsində problemin varsa, bu video məhz sənin üçündür. Sonra qədər izlə, mən Elnur müəllim ən vacib məqamları qeyd etmişəm. Biz bilirik ki, Azərbaycanla xəbər iki qismə bölünür. Fe'li xəbər və ismi xəbər. Fe'li xəbər nəyə deyilir? Ya da saxlayırıq ki, əgər fe'li şəkillərlə ifadə olunubsa sənin xəbərin, sən buna fe'li xəbər deyəcəksən. Əmr şəkli, aruz şəkli, vacib şəkli və s. Yox, əgər adlarla ifadə olunursa, sən buna ismi xəbər deyəcəksən. Yəni, fe'ldən başqa yerdə qalan nitq hissələri ilə ifadə olunan xəbərə biz nə deyirik? İsmi xəbər. İsimdir, sifətdir, saydır, əvəzlikdir, zərfdir və s. Eyni zamanda əsas məsələ budur. Ya da saxlayırıq ki, bizim xəbərimiz əgər məstərdən, eyni zamanda fe'li sifətlə ifadə olunsa, biz bunlara da ismi xəbər deyirik ki, adətən yoldaşlarımız elə dərk edirlər ki, məstərdən fe'li sifətlə ifadə olunan xəbər fe'li xəbərdir. Xeyr. Məstərdən də, fe'li sifətdən də ifadə olunan xəbərə biz ismi xəbər deyəcəyik. Baxın, deyək işimiz oxumaqdır. Nədir? Oxumaqdır. Nə işimiz? Nə oldu? İsmi xəbər. O meyvə yeməlidir. Yeməlidir. Nə? Meyvə. Hansı meyvə? O meyvə. Bilirsə, bunlar gələnlər kimdir? Gələnlərdir. Kim bunlar? Aydın olmur? Məstərdən fe'li sifətlə ifadə olunan xəbərlərdə biz ismi xəbər deməliyik. Yadda saxlayırıq, fe'li bağlama isə heç vaxt xəbər olmaz. Fe'li bağlamanın bir sintaktik vəzifəsi var, o da zərflik. Diqqətinizə görə təşəkkür edirəm.